وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد، فأوصيكم بتقوى الله، وهي وصية الله للأولين والآخرين، وَلَقَدْ وَصَيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ. Emrinizi Allah'tan korkmağı tövsiye edirəm. Bu Allah Teala'nın hem bize hem bizden evvelki nesillere ettiği bir tövsiyesidir. Ona göre Allah Teala öz kelamında buyurur ki, biz sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi size de Allah'tan korkmağı tövsiye edirik. Ve bu əzəmətli ay hansı ki Allah Teala müvəffəq edib bizi onun orucunu tutmağa, onun ibadətini həyata keçirməyə, özü təqva edir. Və hikməti də Allah qorxusunu artırmaqdır. Necə ki Allah Taala bəyan edib, fərz edib bizə, bəlkə Allahdan qorxaq. Və buna baxmayaraq, bu əzəmətli ay hansı ki biz çatmışıq ona və ona əməl edirik. Lakin bu ay o demək deyil ki, əbədidir. Yox. Artıq görürsünüz ki, vidalaşır, gedir. Yəni, sayılacaq günlər qalıb. Və Allah Taala əmr edəndə bəyan edib ki, bu günlər sayılacaq günlərdir. Əyyəmə məhdudət. Sayılan günlər. Ona görə nə sayılırsa, o tez gəlib gedəndir. Ərəblər deyirdilər ki, və ya ədəblərin işlətdiyi bir söz var, deyirdilər ki, ay 13-14-ü tamamladısa elə bil ki, qurtardı. Və artıq son 10 günə yetişmişik. Və ay, necə deyərlər, minini hazırlayıb, yəni toparlanıb, artıq getmək üzərədir. Və sələflər ayın sonuna yaxın ibadəti daha da artırardılar. Necə ki, əvvəlində. Yəni, əksər insanların elədiyi kimi yox. Əvvəldə ciddi hazırlaşır, gözləyir, müjdəliyirlər bir-birlərini ay girəndə. Amma sonlarına ay yaxınlaşanda görürsən ki, tənbəllik alır canlarını. Zəifləyirlər. Amma sələflər əksinə ayın əvvəli İbadəti çox edirdilər, sonlarına yaxın daha da artırırdılar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də belə eləyirdi. Ona görə görürsən ki, bir az əvvəl müjdəliyirdik bizdə. Ayın gəlişini gözləyirdik, elə ki, girdik, müjdələdik bir-birimizi, sevinirdik. Artıq, necə deyərlər, yarpaqlarını tökür. Sona yaxınlaşır. Lakin o demək deyil ki, hələ qutarıb. Ona görə abidlər üçün çox böyük itkidir. Necə ki, sələflər deyərdilər. Abidlər üçün bu ayın getməsi böyük itkidir. Çünki o ibadət, o təqva, o sakinlik, o rahatlıq ki, hansı ki bu aydadır, başqa aylarda yoxdur. O ibadətlər, o əzəmətli əcr, hansı ki bu ayda var, başqa aylarda yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem bütün aylarda ibadət edib. Lakin bu ay girəndə xüsusləşdirərdi onu. Ayşə rədiyallahu anha dedi ki, səxavətli idi. Ramazan girəndə səxavətini daha da artırardı Cəbrail ilə qarşılaşanda. Və Cəbrail ona hər gün Quranı təkrarladardı və öyrədərdi. Və deyir ki, Ayşə rədiyallahu anha, Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazanda şiddətli küləkdən daha səxavətli idi. Yəni, Peyğəmbər s.ə.v. necə ki, İbn-i Qeym deyir, bu ayda ibadət etdiyi kimi başqa aylarda etməzdir. Və sələflər də bu ayda ibadəti çox edərdilər və sonlarına yaxın ibadəti daha da artırardı. Ona görə fikir verir, sələflər Ramazanın ilk 15 günündə vitirdə qunutu bəzən tuturdular, bəzən yox. Amma son 15 gündə hər vitirdə qunut tuturlar. İbadəti daha da artırıblar. Ona görə insan
Əgər səhlənkarlıq edibsə ayın əvvəlində və naqislik edibsə orucunda, namazında, ibadətində, sədaqəsində, əlini üzməsin Allahın rəhmətindən, Allahın lütfindən. Çünki ay hələ tamamlanmayıb, fürsət hələ qabaqdadır və əzəmətli gecələr gəlir son 10 gün. Son 10 gün əzəmətli gecələr gəlir. Ona görə nəyi itiribsə, sonradan peşmançılıq olmasın deyə bu günlərdə tamamlamağa çalışmalıdır. Və kifayətdir ki, məhrum o kəsdir ki, bu aydan məhrumdur. Necə Peyğəmbər s.ə.v. vurğulayıb. Və deyib ki, burnu üstündə sürünsün o kəs ki, Ramazan girdi, çıxdı, o bağışlanmadı. Və Peyğəmbər s.ə.v. həmsinin bəyan edib ki, əməllər sonuncuya görədir. Əl-əməlu bil-xavatim, yaxud da innəmə əl-əməlu bil-xavatim. Həqiqətən əməllər sonuncu əmələ görədir. Ona görə sonluğu gözəl eləməyə insan rəğbətlənməlidir. Düzdür, arzu edirsən ki, hər il və ya ilin hər ayı Ramazan olsun, yəni bu mümkün deyil. Allah Taalanın hikmətindən, Allah Taalanın təqdirindən nəyin başlanğıcı varsa, onun sonu da var. Ona görə necə Ramazan ayının başlanğıcı varsa, sonu da var, bitməlidir, tükənməlidir. Daimi qalan heç nə yoxdur bu dünyada. Və lakin sonluğu da gözəl bitirmək olur. Nəyi naqis etmirsənsə, nəyi itirmirsənsə əvvəldə, o demək deyir ki, sonunda itirməlisən, yox. Əksinə çalışmalısan ki, sonunda nəyisə əldə edəsən ki, bəlkə onunla zəfərə satasan. Xüsusən də əgər Ramazan kəffarədir günahlara, böyük günahlardan çəkinməklə. Peyğəmbər s.ə.v. nədir? Cümədən cüməyə, namazdan namaza, Ramazandan Ramazana kəffarədir onlar arasında olana. Böyük günahlardan çəkinsən və fürsətdir, hələ qalıb fürsət. Sözsüz ki, Ramazan o demək deyil ki, bir dəfəlik gedir, yox. Ramazan bir dəfəlik getmir. Ramazan olacaq gələn ildə, ondan sonraki illərdə, ta qiyamətə kimi. Ramazan olacaq, Ramazan ayı olacaq, Ramazan orucu olacaq, ibadəti olacaq. Lakin sən ona çatacaqsan, yoxsa yox, sual budur. Necə deyirlər alimlər, sir bundadır. Sən ona yetişəcəksən, yoxsa yox. Ona görə kim bu Ramazanda özü üçün Allahın razılığını, cənnəti qazanmağa bir fürsət tapmayıbsa, fikirləşsin ki, nə vaxt tapacaq o fürsəti. Əgər Ramazan mədrəsəsi onu öyrətmədisə, düzətməsə, hansı mədrəsə düzəldəcək? Əgər Ramazanda Allahın ibadətinə qayıtmadısa, dərk eləmədisə, nə üçün xəlq olub, nə vaxt dərk edəcək? Ona görə insan dərk eləməlidir, nə üçün edirik bu ibadəti? Və Ramazan, ibadət təkcə Ramazanla da kifayətlənmir. Ona görə fikir versə, Şəvval orucu niyə görə əmr olunub? Ən birinci hikməti odur ki, bilək ki, ibadət Ramazanla kifayətlənmir. İl boyu ibadət var. Ramazanın Rəbbi, o bir ayların da Rəbbidir. İnsan dərk eləməlidir, nə üçün xəlq olunub? Ona görə fikir versən, bütün ibadətlər hansı ki Allah-u Teala əmr edib və ya elçisinin dili ilə əmr edib, olan heç birinin hikmətini Allah-u Teala bəyan eləməyib. Ümumi bəyandan getmir söhbət. Ümumi bəyan odur ki, yəni insan xəlq olunub ibadət üçün Allah-u Teala baxsın, görsün kim ibadət edir, kimsə, kim yox. Kim itaətkardır, kim asi, kim yalancıdır, kim doğru. Lakin bu ayın ibadəti gələndə oruc, Allah təala onun hikmətini bəyan edir. Kutibə əleykum siyam kəmə kutibə aləlləzinə min qablikum ləalləkum tattaqun. Sizə oruc fərz edildi, sizdən əvvəlkilərə fərz edildiyi kimi. Və ayənin əvvəlində iman əhlinə xitab edib və iman gətirənlər. Yəni necə məsləhət idi onlar üçün, sizin üçün də məsləhət oldu oruc, bəlkə Allahdan qorxasınız. Yəni Allah qorxusunu artırasınız. Məna budur, Allah qorxusunu artırasınız deyə. Çünki Allah qorxusu hər ayda tələb olunur. Lakin bu ayda daha da artırasınız. Allaha necə yaxınlaşmaq lazımdır, onu biləsən, öyrənəsən. Ona görə insan, əgər bu ayın ibadəti onu düzətməyibsə, hansı ayda düzələcək? Sual verməlidir özünə və nəfsinə sual verməlidir. Bu aydan necə istifadə etdin? Sən hansı qisimlərdənsən? Nəfsinə zülm edənlərdən, orta yolda olanlardan, yoxsa xeyrə yarışanlardan və xeyirdə yarışa girənlərdən? Bu mədrəsə sənə düzəltmədisə, hansı mədrəsə düzəldəcək?
Bu ayda günahları tərk eləmədinsə, hansı ayda tərk edəcəksən? İnsan dərk etmir. Allah Teala nə üçün onu xəlq edib? Fikirləşmir. Özünə baxsa dərk edir. Halbuki heyvan heyvanlığı ilə nə üçün xəlq olunub onu dərk eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm sübh namazından sonra oturur məsciddə, deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir kişi inəyi yüklüyür çox. Və inək dilə gəlir, deyir ki, bunun üçün xəlq olmamışam. Xəlq olmuşam ki, əkin üçün. Və kişi deyir ki, təəccüb edir. Deyir ki, subhanallah, heyvan danışır, təəccüb edir. Və ya ətrəfdəki insanlar da eşidəndə Peyğəmbər sallallahu əleyhi və səlləmdən bunu səhabələr deyir ki, subhanallah, inək də danışar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən iman elədim ona, Əbu Bakır, Ömər. Və ondan da daha da təəccüblü İmam Əhməd öz müsnədində gətirir Əbu Saidin Xudridən, deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, sizdən qabaqçılar və ya sizdən olan ümmətdən biri və ya bədəvi ərəblərdən biri sürüsü ilə gedəndə canavar düşür sürünün arxasına, oradan bir qoyunu çəkir özünə və çoban hücum edir ona, qoyunu alır onların önünə və canavar düşür onun dalınca, arxasınca gedir, deyir ki, ona Allahın sürüb mənə gətirdiyi ruzimi mənim əlimdən necə alırsan? Və təəccüb eləyir həmin o bədəvərə. Deyir ki, subhanallah, heyvan insan dili ilə danışır və canavar deyir ki, ona bundan da təəccüblüsün, sənə xəbər verin. Yəsribdə, yəni Mədinədə Məhəmməd sizdən əvvəlkilərinin xəbərini sizə çatdırır. Və çoban sürüsünü sürüb gəlir Peyğəmbər s.ə.v-in yanına. Bu göstərir ki, heyvan da nə üçün xəlq olub bilir. Bilir Allah Teala nə üçün xəlq edib onu, nə üçün yaradıb. Və bu ibadətlər hansı ki fərz olunub bizə, bizim düşünməyimiz üçündür, dərk etməyimiz üçün nə üçün xəlq olunmuşuq, nə üçün Allah Teala yaradıb bizi və bu əzəmətli ibadət bizi ona rəğbətləndirmirsə, bizi ona başa salmırsa, nə başa salacaq bizi? İnsan özünə sual verməlidir. Və nə gedib artıq aydan? Və gedən də qaydan deyil. Ona görə gün Ramazanın getməsi o demək deyil, ay özü gedib. Həmçinin insan ömrü də gedib. Ona görə ən tez gedən vaxt insan ömrüdür və qayıtmır. Və ən tez itirdiyi insan ömründən olan anlardır, zamandır. Hansı ki, peşman olur o gedəndən sonra. Lakin sonraki peşmançılığın heç bir faydası yoxdur, necə sələflər deyərdir. Lakin nə qalıb, o da fürsətdir, o da Allahın lütfüdür, rəhmətidir. Hələ ki, sən onun içindəsən və istifadə edə bilirsən və dedi ki, əzəmətli gecələr gəlir. Son 10 gecə, hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib ki, bu gecələr ildə ən əfzəl gecələrdir. İlin ən əfzəl gecələridir. Bu gecələrdə bəyan edib ki, Allah Teala elçisi Qədir gecəsi var. Və bəyan edib ki, həmin gecə mübarək gecədir. Bəyan edib ki, həmin gecə 1000 aydan daha xeyirlidir. 1000 aydan daha xeyirlidir. Ona görə təfsir alimləri dedilər ki, yəni onda olan əməl, onda tutulan oruc, onda edilən namaz 1000 ay edilən əməldən daha xeyirlidir. Və 1000 ay 84 ilə bərabərdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib ki, həmin gecədə Quran nazil olub yerin səmasına və sonradan Peyğəmbər sallallahu əleyhi və səlləmə vəhi ilə 23 ilə nazil olub. Allah Teala həmin gecədə Quranı nazil edib. O Quran ki Allah Teala'nın kəlamıdır. Və onda xəbərlər var bizdən əvvəlkilərin, bizdən sonrakıların haqla batili ayrandır. Və nə əmr edib Allah Teala, nə elçisi bəyanı var onda. Allah Teala əmr edib, əhkamlar buyurub, qadağalar əmr edib və Peyğəmbər sallallahu əleyhi və səlləm də açıqlayıb onu. O əzəmətli Allahın kəlamı bu günlərdə nazil olub. Və alimlər ixtilaf edib, nə üçün Qədir adlandırıb həmin gecə? Niyə Allah Teala həmin gecəni Qədir adlandırıb? Və deyiblər ki, çünki həmin gündə bir ilin ümumi hadisələri təqdir olunur. Yəni, Allah Teala təqdir edir. Bu ildə nə baş verəcək? Nə əməl olunacaq? İnsanların əcəli,
insanların bədbəxtliyi və ya xoşbəxtliyi, insanların ruzusu, hamısı bu həmin gündə təqdir olunur. Necə ki Allah Taala deyir: "Fihə yufrağu kullu əmrin həkim." Həmin gündə bütün hikmətli, yəni işlər təqdir olunur. Aydın edilir. Yəni bir mənası odur ki, təqdir edir Allah Taala ildə nə baş verir. Ona görə qədr adlanır. Və bəzi alimlər buyurub ki, qədr deyilib, yəni insanlar qədrini bilsin deyə. Şəninə görə, əzəmətinə görə həmin günün. Və bəzi alimlər deyib ki, yəni həmin gündə olan əməlin qədrinin əzəmətli olduğuna görə. Həmin gündə olan əməlin qədrinin əzəmətli olduğuna görə. Və həmçinin deyirlər ki, çünki həmin gündə Allah Taala təqdir edib Quranı nazil olmağa. Quranın nazil olmasını. Və eləcə də İmam Nəvvi və başqaları deyirlər ki, həmin gün hökm günüdür. Allah Taala həmin günü hökm günü edib. Və kifayətdir ki, həmin gün min aydan xeyirlidir. Və Allah Taala onu mübarək adlandırır. Və gəlib ki, Peyğəmbər s.ə.v. əvvəlində bilirdi həmin gün hansıdır. Və sonradan səhabələr İxtilaf edirlər o gün haqda və Peyğəmbər sallallahu əleyhi və səlləm unutdurulur və çıxır deyir ki, onu son 10 gündə axtarın və sonra deyir ki, son tək günlərdə axtarın. Ona görə Ayşə radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm elə ki, son 10 günlər daxil oldu, gecələri oyadardı. Ailəsi ilə birgə, ailəsini də qaldırardı, gecələri oyadardı və Şeyx Hüseymin rahimehullah deyir ki, yəni həmin gecələri Quran oxumaqla, namaz qılmaqla, dua etməklə keçirmək, yəni gecəni oyaq saxlamaqdan, yəni şərt deyil ki, heç yatmayasan, yox. Sadəcə əksər hissəsini ibadətdə keçirməklə. Və Ayşə radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə dedim ki, əgər o günə müvəffəq olsam, nə deyim? Yəni necə dua edin? Öyrətdi onu sallallahu əleyhi və səlləm dedi ki, de, Allahumma innaka afuvun tuhibbul afu fa'fu anni. Allahım sən bağışlayansan, bağışlamağı sevirsən, məni də bağışla. Və ən əfsəl duadır həmin günlərin duasından. Və kifayətdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib ki, o tək gecələrdədir. Və bəzi səhabələr bəzi günlər üçün hətta and içib ki, həmin gecədədir. Və varid olub ki, 21-ci gecədədir. Varid olub 23-cü gecədə, varid olub 25-ci gecədə. Və həmçinin gəlib Kəbdən və başqa sahabələrdən and içirlər ki, 27-ci gecədədir. Və həmçinin gəlib 29-cu gecədə. Lakin ən əfsəl odur ki, insan son 10 günün hamısını ibadətdə keçirsin. Və ya son 10 günün hamısını yəni diriltsin. Çünki bilmir hansına müvəffəq olacaq. Və gəlib ki, bəzi alimlərdən deyirlər ki, Qədir gecəsi gəzir. Necə ki, hicri aylar gəzir, 10 gün 10 gün gəzir. Eləcə də Qədir gecəsi bir gündə deyil. Alimlərdən bəziləri belə də deyil. Lakin əsas odur ki, insan həmin gecələri ibadətdə keçirsin, fürsətdir. Hələ qutarmayıb, hələ 10 günün astanasındayıq. Baxmayaraq Ramazanın əksər hissəsi gedib, lakin Cəhənnəmin qapları hələ də bağlıdır. Cənnətin qapları hələ də açıqdır. Və Allahın razılığını qazanmaq üçün Allah Taala bizə kifayət qədər hələ ki möhlət verib, fürsət verib, ondan bacardığı qədər istifadə etməliyik. Allah Taala bizi eşidib faydalardan etsin. Bizim ibadətlərimizi, oruclarımızı qəbul etsin. Ramazanı bizdən qəbul etsin və bizi bir neçə Ramazanlara müvəffəq etsin. Özümüzlə, ailələrimizlə sağlam, həm bədən cəhətdən, həm mal cəhətdən ki, Allahın itaətində duraq, onun razılığını qazanaq. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və li səirəl müslimin kullidən fəstəğfirunəhu qafur rahim.